Son zamanlar tez-tez qarşımıza belə bir xəbər çıxır. Azəristiliyin Azərqaza olan borcuna görə bütün əhali istilikdən məhrum olacaq. Hətta bununla bağlı son tarix də açıqlanırdı. Həmin tarix isə məhz bugün, yəni dekabrın 15-i idi. Beləliklə, deyilən və istilikdən istifadə edən abonentlərin həyəcanla gözlədiyi vaxt gəlib çatdı. Elə bugün Azərqaz Azəristiliyin yığılmış borcları ilə bağlı açıqlama verdi. Açıqlamanın minlərlə insanın üzünü güldürəcəyinə əminik. İzləyək. Dekabrın 15-nə kimi Azəristilik tam borcunu ödəməlidir. Yəni, ödəmədiyi tədbirdə yəni bizim bugün yəni 80 saylı qərarı əsasən, qaz qaydalarının əsasən biz yəni borclu abonentin, borclu təşkilatın qazını dayandırmalıyıq. Azərqaz İstehsalat Birliyinin Azəristilik Təchizat Açıq Səhmdar Cəmiyyətinə borcu ödəmək üçün verdiyi möhlət məhz dekabrın 15-i başa çatmalı idi. İlin axırı bəzi xərclərin bağlanılması zərurəti yarandığından verilən möhlətin uzadılmayacağı və Azəristilik Təchizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən yaranan borcun ödənilməyəcəyi təqdirdə dekabrın 15-də qazanxanalara qazın verilişinin dayandırılacağı bildirilmişdi Azərqazdan. İki qurum arasında yaranan borc problemi abonentləri qış aylarında soyuqda istiliksiz qalmaq təhlükəsi ilə üz-üzə qoydu. Hər kəsi dekabrın 15-i möhlətin bitdiyi üçün vətəndaşın aqibətinin necə olacağı düşündürür. Qazanxanalara veriləcək mavi yanacağın dayandırılacağı və ya uzadılacağı maraqlandırırdı. Və budur Azəriqaz İstehsalat Birliyindən sevindirici xəbər. Noyabrın 14-də Azəristilik Təchizatın rəhbərliyi ilə bir danışıqlar oldu. Çünki bir gün sonra qış rejiminə keçid olacaqdı və baxımdan evlərə, vətəndaşlara istiliyin verilməsi zərurəti yaranmışdı. Belə bir danışığın nəticəsi oldu ki, biz onlara Azərqaz olaraq bir həftə möhlət verdik ki, yaranmış borcu ödəsinlər. Söhbət 34 milyonun üzərindən gedirdi. Amma Azəristilik qarşı tərəf bunun 14 milyonunu mübahisəli predmet kimi qiymətləndirdiyinə görə 20 milyonun üzərində olan məbləğdən danışırdı. Hələlik bu mərhələdə söhbətlər gedirdi və Azərqaz İstehsalat Birliyi qarşı tərəfə bir həftə möhlət verdi. İşin gedişində növbəti görüşlər, danışıqlar oldu və qərar alındı ki, qarşı tərəfin xahişi nəzərə alındı ki, bu möhlət dekabrın 15-nə qədər uzadılsın. Və media nümayəndələri də bu möhlətin bitdiyini nəzərə alıban Azərqaz İstehsalat Birliyinə müraciət edirlər ki, vətəndaşların aqibəti necə olacaq? Yəni, qazanxanalara verilən mavi yanacaq dayandırılacaq, yoxsa davam edəcək. Məlumat üçün deyim ki, məsələdən təbii ki, hökumət xəbərdar idi və hökumət məsələnin ciddiliyini nəzərə alaraq İstilik Təchizat Açıq Səhmdar Cəmiyyətinə 12 milyon manat vəsait aiddir, borcun ödənilməsi ilə bağlı. Eldəniz Vəliyev hökumətin vətəndaşları nəzərə alaraq borcun digər hissəsini də öz üzərinə götürdüyünü bildirdi. O qeyd etdi ki, hazırda Azəristilik Təchizatın Azərqaza ödəniləcək 12 milyon manatın sənədləşmə prosesi həyata keçirilir və qurumun Azərqaza olan borcunun qalan hissəsi də hökumətin üzərinə düşəcək. Bu 12 milyon manat Azərqaza olan, yəni borcun, qarşı tərəfin borcun, yəni müəyyən hissəsi, tam hissəsi deyil. Hökumət, yenə deyirəm, vətəndaşları nəzərə alıb digər, yəni məbləğin, borcun digər hissəsini də üzərinə götürür. Cənab Prezidentin bu vətəndaşa insan faktoruna verdiyi qiyməti əsas tutaraq vətəndaşların soyuq havalarda istilikdən məhrum olmasına imkan vermədilər və biz Azərqaz İstehsalat Birliyi olaraq çox şadıq, çox sevinirik ki, vətəndaşlarımız hansısa səbəblər ucubatından bu soyuq aylarda, qış aylarında, payız qış aylarında istilikdən məhrum olmayacaqlar, öz mənzillərində rahat şəkildə yaşaya biləcəklər. Eldəniz Vəliyev əlavə etdi ki, bununla da iki dövlət qurumu arasında olan borc məsələsi bitmiş hesab olunur.